Videomuzu beğəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Aprelin 8-li 15-i tarixlərində Qubada yəhudilərin azadlıq və bahar mənasını verən Pesax bayramı qeyd olunur. Azərbaycan dünyanın nadir müsəlman ölkəsidir ki, burada yəhudilərin milli və dini bayramları yerli cəmaatla birlikdə təntənəli şəkildə qeyd olunub. Müxtəlif dini inanclara məxsus insanların yaşadığı ölkəmizdə heç vaxt dini zəmində münaqişə yaşanmayıb. Azərbaycan tolerantlıq mühitinin təşəkkül tapmasına, multikulturalizmin mədəniyyətlər arası və sivilizasiyalar arası dialoqun qurulmasına böyük töhfələr vermiş bu ənənə uğurla davam etdirilir. Bu fikirləri Pesax bayramı münasibəti ilə Qırmızı qəsəbədə ahıl yaşlı dağ yəhudilərini təbrikə gələn Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib. İcra başçısı onu da vurğulayıb ki, Azərbaycan hökuməti milli azlıqlara və dini icmalara böyük diqqət və qayğı ilə yanaşır. Ölkəmizdə bütün dini konfessiyalar üçün bərabər şərait yaradılıb. Dağ yəhudiləri icmasının yaşlı nümayəndələrinə bayram hədiyyələri təqdim olunub. Koronavirus pandemiyasına qarşı mübarizə tədbirləri çərçivəsində ölkəmizdə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə əsasən bayram bu il şadyanalıqsız keçirilməsinə baxmayaraq arzu və dualar əmnamanlıq, mehribanlıq və sağlam yaşamdan yanaydı. Hər il biz bu bayramı gözəl, böyük şərəfli qeyd edirik. Ancaq bu il da indi bu karantin, xüsusi karantin şəraitində olduğuna görə biz qərarı aldıq ki, gələk sizinlə belə görüşək. Keç durun, gəl. Elə böyük dəyər olmasa da, elə hesab edin ki, böyükdür. Çox sağ ol. Bir daha sizləri təbrik edirik. Sizin simanızda da bütün dağ yəhudilərini hamısını təbrik edirik ki, bir daha bayramlarımızı belə şəraitdə qeyd edirik. Gözəl inşallah, keçən illər qeyd elədiyimiz kimi gözəl şəraitdə. Qeyd edək ki, bu il əhatəli qeyd olunmasa da, hər il Pesax bayramı günlərində Qırmızı qəsəbədə ayinlər icra olunur. Həmçinin dağ yəhudiləri səhər və axşam saatlarında sinagoga gedib ibadət edirlər. Tarixi mənbələrə görə hələ 3500 il əvvəl Misir Fironunun zülmündən xilas olan yəhudilər 8 gün Tanrıya dua ediblər. Sonralar yəhudilər baharın gəlişi ilə eyni vaxtda azadlığın əldə olunmasını milli bayram kimi qeyd etməyə başlayıblar. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.